Türkiyədə Kırım-Kongo qanamalı qızdırması halları 2008-ci ildən sonra azalmağa başlasa da, son bir neçə ildə yenidən artıb. Mütəxəssislər xüsusilə iyunun ortalarından iyunun sonuna qədər gənək xəstəliyinin yüksək tendensiyaya malik olmasına diqqət çəkərək, bu dövrdə həddindən artıq ehtiyatlı olmaq lazım olduğu barədə xəbərdarlıq ediblər. Doktor Gürdal Yılmaz bildirib ki, gənənin bədəndə qalma müddəti xəstəliyin gedişatını dəyişir. O, xüsusilə yazın gəlişi ilə və Qurban bayramından sonra bölgəyə axın edən həmyerlərimizin gənə infeksiyası olaraq tanınan Kırım-Kongo qanamalı qızdırması hadisələrinin artdığını diqqətə çatdırıb. Biz düşünürük ki, bu artımı göz ardı etmək olmaz, diqqətli olmaqda fayda var. Unutmamalıyıq ki, Kırım-Kongo qanamalı qızdırması olan xəstələrdə ağırlaşmalar, hətta ölüm halları da baş verə bilər. Bölgələrə gedənlər corablarını şalvarının üstünə qədər qaldırsınlar. Hər gün bədənlərini diqqətlə nəzərdən keçirsinlər, deyə bildirib. Gənə dişləməsi hadisələri iyun ayının ortalarından iyunun sonuna qədər ümumiyyətlə sıx olduğunu xatırladan Yılmaz, bu ən çox rəqəmlərin olduğu dövrdür. Ölkəmizdə 2002-ci ildən 2008-ci ilə qədər görülən hallarda artım tendensiyası müşahidə olunur. 2008-ci ildən sonra azalma halları müşahidə edilsə də, son bir neçə ildə yenidən artım müşahidə olunur. 2015-2016-cı illərdə 10-15 xəstə olduğu halda 2020-ci illərdən sonra bu rəqəm ildə 30-40-a yüksəlib. Bəzi hallarda ölüm baş verə bilir. Kırım-Kongo qanamalı qızdırması illərdir mövcuddur. Əvvəlcə Kırımda, sonra Kongoda, daha sonra İran və Əfqanistanda baş verən xəstəlik ölkəmizdə də 2002-ci ildən müşahidə olunur. Əvvəllər ciddi ölüm hallarına səbəb olan bu xəstəliyin artması yenidən 2002-ci illərdəki hallara səbəb ola bilər. Ona görə də insanlarımızı Kırım-Kongo qanamalı qızdırması ilə bağlı diqqətli olmağa çağırırıq, deyə o bildirib.